Saatın yenilənən məlumatları ilə STV Xəbərin növbəti buraxılışını izləyirsiniz. Hər vaxtınız xeyir. Buraxılışımızın xülasəsi ilə tanış olaq, daha sonra ətraflı davam edin. İtaliya Nazirlər Şurasının sədri Mario Draghi Prezident İlham Əliyevə zəng etdi. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva 8 mart Beynəlxalq Qadınlar Günü ilə bağlı sosial şəbəkə hesablarında paylaşım etdilər. Azərbaycan qadınının örnək nümunəsi. Azərbaycan qadınlarına səs vermə hüququ verildi. Müsəlman qızları üçün ilk dünyavi məktəb açıldı. Tarixi, milli mənəvi idealların sivil dünyada təbliği. Erməni silahlı dəstələri yenə təxribata əl atdı. Mövqeylərimiz Ağdam və Naxçıvan istiqamətində atəşə tutuldu. Ukraynanın Fövqəladə Hallar Xidmətinə edilən hücum nəticəsində 12 nəfər həlak oldu. Şiddətli döyüşlər davam edir. Azərbaycan neftinin qiyməti rekordu təzələdi. Qara qızılımız 130 dollara çatır. Prezidentin mətbuat xidmətinin məlumatını diqqətinizə çatdırırıq. Martın 8-də İtaliya Respublikasının Nazirlər Şurasının sədri Mario Draghi Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Telefon söhbəti zamanı bu il Azərbaycan Respublikası ilə İtaliya Respublikası arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyinin qeyd olunduğu bildirilib. Bu müddət ərzində iki ölkə arasında münasibətlərin strateji tərəfdaşlıq səviyyəsinə yüksəlməsindən məmnunluq ifadə olunub. Söhbət əsnasında Azərbaycan və İtaliya arasında İqtisadi, ticarət və enerji sahələrində səmərəli əməkdaşlığın qurulduğu bildirilib. Enerji sahəsində əməkdaşlıqda Cənub qaz dəhlizi və onun tərkib hissəsi olan Trans-Adriatik təbii qaz boru kəmərinin əhəmiyyəti vurğulanıb. Qeyd olunub ki, Azərbaycan İtaliyanın neft təchizatında birinci, qaz təchizatında isə üçüncü yer tutur. Telefon danışığı zamanı mədəniyyət və təhsil sahələrində həyata keçirilən uğurlu əməkdaşlıq layihələri müzakirə olunub və bu xüsusda Bakıda İtaliya-Azərbaycan Universitetinin yaradılmasının əhəmiyyəti vurğulanıb. Tərəflər iki ölkə arasında strateji tərəfdaşlığın gücləndirilməsi məqsədi ilə yüksək səviyyəli siyasi dialoqun və qarşılıqlı səfərlərin mübadiləsinin davam etdirilməsinə razılıqlarını bildiriblər. Telefon söhbəti zamanı regional mövzular, o cümlədən Ukraynada cərəyan edən hadisələr ətrafında fikir mübadiləsi aparılıb. Prezident İlham Əliyev 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə sosial şəbəkələrdəki hesablarında paylaşım edib. Birinci vitse-prezident Mehriban Əliyeva da 8 mart Beynəlxalq Qadınlar Günü ilə bağlı sosial şəbəkə hesabında paylaşım edib, paylaşımda deyilir. Əziz qadınlar, sizin hər birinizə möhkəm can sağlığı, tükənməz sevgi, sevinç dolu günlər və səadət arzuluyuram. Azərbaycan qadınının bütün dövrlərdə gözəl örnəkləri olub. Onlar böyük müdriklik və fədakarlıqla tariximizin ayrı-ayrı mərhələlərinə unudulmaz səhifələr yazıblar. Milli əxlaqi dəyərlər, adət-ənənələrimiz, dilimizin saflığı məhz anaların müdrikliyi sayəsində mürəkkəb dövrlərdə qalib gəlib. Azərbaycan qadını bugün öz kimliyini bütün dünyaya uğurla təqdim edir. Əməkdaşımız Firuzə Nadirin video materialını izləyək. Biz fəxr edirik ki, hələ 20-ci əsrin əvvəllərində Azərbaycan xalqı mütərəqqi və azadlıq ideyalarını əsaslanaraq öz müstəqilliyini əldə etmişdir. O cümlədən Azərbaycan qadınlarına səs vermə hüququ verildi. Müsəlman qızları üçün ilk dünyavi məktəb açıldı. İndi o tarixdən 100 ildən çox vaxt keçir və bugün Azərbaycanın birinci xanımı Mehriban Əliyeva milli mənəvi ideallara, humanist dəyərlərə xidmət edir. Sivil dünyada sülhü, sabitliyi, multikulturalizmi, insanlığın tərəqqisinə yönələn ali ideyaları dəstəkləyir. Bu sahədə səylərin birləşdirilməsini arzuluyur. Bununla da o, mənsub olduğu xalqın mentalitetinə, mədəniyyətinə, düşüncəsinə xas olan ən gözəl keyfiyyətləri öz xarakterində yaşadır. Sizin şəxsi bir işiniz var, mən o qədər ləzzət verirəm. Xəstə uşaqların müalicəsi, xəstə anaların müalicəsi. Siz inanırsınız, elə bil ki, Məkkəni hər gün, hər uşaqla gedib, onu ibadət edib gəlir. Biz Azərbaycanda çox əsrlik köklərə malik olan xeyriyyəçilik və mərhəmət ənənələrinə arxalanaraq köməyə ehtiyacı olan hər kəsin yanında olmağa çalışdıq.
valideyn himayesinden məhrum olan uşaqlar, qocaları, qaçqın və məcburi köçkünlərə, müxtəlif xəstəliklərdən əzab çəkən insanlara qayğı göstərməyi, onlara mənəvi dayaq olmağı biz prioritet məsələ kimi daim diqqət mərkəzində saxladıq. Fəaliyyəti millətə layiqli xidmət məramıdır və o bunun öhdəsindən məharətlə gəlir. İqtidarla cəmiyyətin qarşılıqlı əlaqələrinə öz töhfəsini verir. Bilin ki, mənim üçün ən vacib məhz sizinlə, insanlarla ünsiyyətdə olmalı. Mən sizin sevginizi, dəstəyinizi hiss edəndə mənim üçün böyük şərəfdir ki, mənə insanlar dəstək verir, məni sevir, mənə inanır. Azərbaycan qadınının ən şərəfli missiyası analıqdır. Övlad tərbiyə etmək, övlad böyütməkdir. Bu mənada 44 günlük vətən müharibəsindəki qələbə həm də Azərbaycan qadınının qələbəsi oldu. Vətəni göz bəbəyi kimi qoruyan, onun üçün canından keçən nəsli məhz o qadınlar böyütdü. Parlaq qələbəmiz dəyərli anaların oğullarının əməllərinin bəhrəsinə çevrildi. O qəhrəman oğulların da, o oğulları dünyaya gətirən anaların da məqamı birinci xanım üçün hər zaman hər kəsdən daha ucaqdır. Mən fəxr edirəm ki, Azərbaycanın belə oğulları var, mənim belə qardaşlarım var. Doğrudan Azərbaycan xalqı fəxr etməlidir ki, belə oğullar yetişir. Belə analar var ki, belə oğullar yetişdirir və belə xalqla, belə əskərlərlə, belə zabitlərlə, belə qardaşlarla biz Qarabağı mütləq qaytaracağıq. Bugün artıq qəhrəman oğulların azad etdiyi Qarabağ yenidən qurulur. Doğma yurdumuzun ruhu özünə qayıdır. Azərbaycanın birinci xanımı Mehriban Əliyeva, onun rəhbərliyi etdiyi Heydər Əliyev fondu. Bu quruculuqda yenə də öndədir, yenə də müstəsna fədakarlıq göstərir. Vaqifin mərbərəsinə yaxınlaşırıq, artıq işlərə start verilib, tarixi bərpa edirik. Bu layihəni Heydər Əliyev fondu icra edəcək öz vəsaiti hesabına və Heydər Əliyev fonduna has olan zövqlə, Mehriban xanımın rəhbərliyi ilə. Azərbaycanda qadın hərəkatının tarixində yeni mərhələ açan Mehriban Əliyeva deyir ki, hətta prezidentin həyat yoldaşı olsa belə, o ilk növbədə qadın, ailədə sevgi və sülhün təminatçısıdır. Qoy hər kəsin həyatında işıqlı və gözəl günlər daha çox olsun, qoy ümidlər doğrulsun və arzular yerinə yetsin. Hamıya sağlamlıq, xoşbəxtlik və sevgi arzuluyuram. Bu da onun arzusudur. Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın dünyanın hansı nöqtəsində yaşamasından asılı olmayaraq bütün insanlara ünvanlanan arzusu. Firuzə Nadir, Lalə Məmmədova, ASTV Xəbər. Ukraynadakı vəziyyətlə əlaqədar həmvətənlərimizin qonşu ölkələrin ərazisindən keçməklə Azərbaycana təxliyəsi davam edir. Son sutqada 1237 nəfər olmaqla bu günədək ölkəmizə 4375 nəfər təxliyə edilib. Onlardan 2298-i charter reisləri, 2077 nəfəri isə quru yolla gəlib. Azərbaycan hökuməti tərəfindən Rumıniya və Polşa ərazisindən indiyədək 12 charter reisi təşkil olunub. Vətəndaşlarımızın təxliyəsi
devam edir. Ukraynadakı vəziyyətlə əlaqədar paytaxt Kiyevdə fəaliyyət göstərən Azərbaycan diplomatları Lvov şəhərinə köçüblər. Xarici İşlər Nazirliyinin məlumatında bildirilir ki, müvəqqəti olaraq Lvovda fəaliyyət göstərəcək diplomatlarımız Azərbaycanlıların müraciətləri, o cümlədən təxliyəsi məsələsi ilə bağlı fəaliyyəti davam etdirəcəklər. Ukraynada vəziyyət gərgin olaraq qalır. Dağıntılar və insan itkilərinin sayı artır, əhali yaşayış yerlərini tərk edir. Bunun fonunda ölkə başçısı xalqa növbəti müraciətini edib. Okupanti znovu bombili Sumi. Ukrayna prezidenti Volodymyr Zelenski xalqa növbəti müraciətində bildirib ki, indiyədək Rusiya tərəfinin yüzlərlə qanadlı raketi və döyüş təyyarəsi məhv edilib. Bununla belə Volodymyr Zelenski qarşı tərəfin hələ də yetərincə silahı olduğuna diqqət çəkib. Terror üçün hələ kifayət qədər raket var. Çernigov və Kiyeva, Odessa və Xarkova, Poltava və Jitomira. Ukraynanın onlarla şəhərinə, milyonlarla dinç Ukraynalıya atmaq üçün hələ yetərincə 500 kiloqramlıq bomba var. ABC telekanalına müsahibəsində isə Volodymyr Zelenski NATO-ya üzvlük məsələsi ilə bağlı suala skeptik cavab verib. Bu məsələ barədə biz uzun müddət əvvəl danışmışıq. Anladıq ki, NATO Ukraynanı qəbul etməyə hazır deyil. Alyans ziddiyyətli məsələlər və Rusiya ilə konfrontasiyadan ehtiyat edir. Biz nəyisə dizi üstə yalvaran ölkə olmayacağıq və mən də elə prezident olmayacağım, deyə Volodymyr Zelenski bildirib. Döyüşlərə gəlincə Ukrayna Dövlət Fövqəladə Hallar Xidmətinin xilasetmə bölmələri hücuma məruz qalıb. Nəticədə sutqa ərzində 12 nəfər həlak olub, 24 nəfər yaralanıb. Bundan əlavə 39 bina dağılıb, 24-nə isə ciddi ziyan dəyib. İki xilasetmə bölməsi Rusiyalı hərbçilərin nəzarətinə keçib. Sumoda isə Rusiya tərəfinin aviasiya zərbələri nəticəsində ikisi uşaq olmaqla 9 nəfər həlak olub. Bununla belə Rusiya tərəfi dinç sakinlərin təxliyəsi üçün sükut rejimi elan edib. Rəsmi Kiyevin məlumatına görə Sumu və İrpen şəhərlərindən humanitar dəhlizlər açılıb. İrpendən artıq 150 mülki şəxs təxliyə edilib. Sumuya isə sakinlərin təxliyəsi üçün 35 avtobus daxil olub. Bundan əlavə şəhərə 20 ton humanitar yardım gətirilib. Xavər Əliyeva, Fərdə Abbasova, ASTV Xəbər. Hazırda biz Lvovla birbaşa bağlantı yaradırıq. Xüsusi müxbirimiz Amal Alşarlı yenidən bizimlə bağlantıya çıxır və bu dəqiqələrə olan məlumatı məhz Amaldan eşidəcək. Hər vaxtınız xeyir Amal. Buyurun, eşidək sizi. Lalə, bir daha salam. Müharibənin 13-cü günündə Ukraynada gərgin saatlar yaşanır. Ölkənin şərq şəhərlərindən üzü qərbə doğru əhalinin köçü davam edir və bu köç dalğası hər ötən gün biraz daha böyüyür. Az əvvəl Lvov şəhər dəmir yol vağzalında müşahidələr apardım. Təxminən 15-20 dəqiqədən bir vağzala yanaşan qatarlardan minlərlə insan çıxır və şəhərə axın edir. Buradan da onların böyük bir qismi Avropanın digər şəhərlərinə köç edirlər. Ukrayna müvafiq qurumları tərəfindən statistik açıqlamalar var. İndiyə dək ölkəni 2 milyona yaxın insan tərk edib ki, onların da yarısı Ukrayna vətəndaşlarıdır. Əcnəbilər də təbii ki, yaranan durumdan narahatdılar. Döyüş bölgələrində isə hərbi əməliyyatlar davam edir. Xüsusilə diqqətlər Kiyev vilayəti ərazisində gedən döyüşlərdədir. Ancaq o barədə həm Kiyev vilayəti ilə bağlı, həm də cənubda və şərqdə gedən döyüşlərlə bağlı hələ ki konkret açıqlamalar olmadığı üçün fikir bildirmək çətindir. Situasiya hər saat dəyişir. Hücum, əks hücum həmlələri ilə vəziyyət olduqca dəyişkən vəziyyət yaşanır cəbhədə. Və Mariupol, İrpen və Buça bölgələrində kommunikasiya problemlərinin olduğunu deyə bilərəm. İstilik və elektrik təchizatı ilə bağlı zaman-zaman həll edilsə də çox ciddi problemlər yaşanır və orada əhali humanitar böhranla üz-üzədirlər. İrəliyən saatlarda yeniliklər olarsa yenə də birlikdə olacaq, Lalə. Hələlik. Təşəkkür edirik. Amal, ürəyimiz sizinlədir. Özünüzü qoruyun və xatırladaq ki, Lvovdan bizimlə birbaşa bağlantıda xüsusi müxbirimiz Amal Alışarlı idi.
Ötən gün saat 18:45-də Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Ağdam rayonunun Pəprəbənd yaşayış məntəqəsi istiqamətində yerləşən bövqeləri müxtəlif çaplı atıcı silahlardan atəşə tutulub. Bundan başqa bu gün saat 07:30-da Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhədinin Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunun Kilid yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərdə atəşə tutub. Qeyd olunan istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Hazırda bu istiqamətlərdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Məlumatı Müdafiə Nazirliyi yayıb. Dünya bazarında Azərbaycan nefti 10 dollara dək bahalaşıb. Azerilite markalı Azərbaycan neftinin 1 barelinin qiyməti 9,93 dollar yaxud 8,36% artaraq 128,71 dollara çatıb. Qeyd edək ki, bu ilki dövlət büdcəsində 1 barel neftin orta qiyməti 50 dollar götürülüb. Azerilite neftinin ən aşağı qiyməti 2020-ci ilin aprelində, maksimal qiyməti isə 2008-ci ilin iyulunda qeydə alınıb. Türkiyəvakın Azərbaycanda 3-cü fazada klinik sınaqları başlayır. Bu barədə Türkiyənin Səhiyyə Nazirliyindən bildirilib. Məlumata görə Türkiyə Səhiyyə İnstitutları Rəyasət Heyəti sınaqlarla bağlı protokolu imzalamaq üçün Bakıya gələcək. Sabah protokol imzalandıqdan sonra klinik tədqiqatlara başlanacaq. Bu Türkiyəvakın Türkiyədən xaricdə ilk sınağıdır. Kliniki sınaqda 2 doza peyvənd olunan Azərbaycan vətəndaşları 3-cü doza üçün Türkiyəvak peyvəndini seçə biləcəklər. Tədqiqatda 18-59 yaş arasında peyvəndin ikinci dozasından sonra ən az 90, maksimum isə 270 gün keçmiş və əvvəl xəstəlik keçirməyən vətəndaşlar iştirak edə bilərlər. Bugün yel çərşənbəsidir. Yel çərşənbəsi xalq arasında külək oyadan çərşənbə, küləkli çərşənbə kimi də tanınır. Bu çərşənbə yaranış prosesinin 3-cü mərhələsini əks etdirir. Yel çərşənbəsində əsən isti küləklər yazın gəlişindən xəbər verir. İnanclara görə bu çərşənbədə oyanan yel suyu, odu hərəkətə gətirir. Şifahi xalq yaradıcılığında yelin tanrı olması ilə bağlı müxtəlif nəğmə, əfsanə, rəvayət, mif, inanc, məsəl var. Qeyd edək ki, Novruzun ilaxır torpaq çərşənbəsi Martın 15-də qeyd ediləcək yaz fəsli isə Azərbaycana martın 20-si saat 19:33-də daxil olacaq.